Milletvekili Əli Məsimli Milli Məclisə əmək pensiyaları haqqında qanuna dəyişikliklərin müzakirəsi zamanı iki vacib təkliflə çıxış edib. Əmək pensiyaları haqqında qanuna dəyişikliklərdə 5 və daha çox uşaq dünyaya gətirib böyüdən qadınlar, eyni zamanda 5 və daha çox uşağı qeyyumluğa götürən atalar, yaxud 5 və daha artıq uşağı ana vəfat edərsə yaxud boşanarsa, saxlayan atalar güzəşli şərtlərlə pensiyaya çıxmaq hüququ əldə edirlər. Milletvekil bildirib ki, bu dəyişikliklə həm də nəzərə alınmalıdır ki, artıq Azərbaycanda demografik vəziyyət xeyli dəyişib. Ona görə də çox uşaqlı analara yeni yanaşma tələb olunur. Çünki ölkəmizdə ailələrin əksəriyyəti 1-2 uşağı olan ailələrdir. 5-dən çox uşağı olan ailələr isə çox azdır. Ona görə də millət vəkili çox uşaqlı ana anlayışına yenidən baxılmasını və qanunvericilikdə müvafiq dəyişiklik edib, 3 və daha çox uşağı olan analara çox uşaqlı ana statusu verilməsini təklif etməklə bildirib ki, pensiya güzəşti 3 və daha çox uşağı olan analara şamil edilməlidir. Əli Məsiminin irəli sürdüyü ikinci təklifdə mühüm aktuallıq kəsb edir. Millət vəkili bildirib ki, 1990-cı ildən bu yana keçən 30 ildən artıq bir dövr ərzində Azərbaycanda orta ömür uzunluğu 2 yaş, o cümlədən kişilər üçün 3 yaş, qadınlar üçün 1,7 yaş artdığı halda pensiya yaşı kişilər üçün 5 yaş, qadınlar üçün isə 7 yaş artıb və bu artım qadınlarda 10 yaşa çatana dək davam edəcək. Azərbaycanda orta ömür uzunluğu aşağı və pensiya yaşı isə yuxarıdır. Pensiya yaşının artması nəticəsində əgər əvvəllər yaşa görə pensiya alanların sayı artırdısa, son 10 ildə 10% yaxın azalıb və 716 min nəfərə enib ki, bu da 1994-cü ilin səviyyəsindən də aşağı bir göstəricidir. Millət vəkili əlavə edib ki, pensiya yaşı müəyyənləşəndə orta ömür uzunluğu göstəricisi ilə yanaşı sağlam ömür uzunluğu göstəricisi də nəzərə almalıdır. Belə ki, 2013-cü ildən bu yana sağlam ömür uzunluğu qadınlarda 67,7 yaşdan 67,2 yaşa, kişilər üçün isə 62,9 yaşdan 60,9 yaşa inib. Əli Məsimli səsləndirdiyi rəqəmlərdən EZ-də orta ömür uzunluğu və digər göstəricilərə görə bizə daha yaxın olan MDB ölkələrində pensiya yaşının orta səviyyəsindən çıxış edərək, Azərbaycanda pensiya yaşının kişilər və qadınlar üçün 65 yaşa çatdırılmasını düzgün hesab etməyib və bildirib ki, hazırki reallıqlar şəraitində ölkəmizdə pensiya yaşının kişilər üçün 63, qadınlar üçün isə 60 yaşa həddində olması daha məqbul variantdır. Millət vəkili xüsusi vurğulayıb ki, pensiya sahəsindəki bu cür həlli vacib olan problemlərin çözülməsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə yanaşı hökumətin də yaxından iştirakı çox vacibdir.